Salam əleyküm. Qazağın hal-hazırda suya çox ehtiyacı var. Daş Salahlı kəndi, Ükməzli kəndi, hətta kommunaya gedən su belə quruyubdur. Əhali susuz qalıb. Bunun səbəbini araşdırmaq istədik. Bunun səbəbi nədədir? Baxın, bu xəritədən görülür bu ərazilər və bu ərazilərin əsas suvarma və içməli suları Abbasbəyli suyunu göldən gəlir. Və Abbasbəyli suyunu gölünə də su Məzəm kəndinin yanındakı hal-hazırda erməni nəzarətində olan göldən gəlir. 2019-cu ildə bu göllərin doluluq səviyyəsini indi bir dəqiqə yaxınlaşdırın, baxaq. Gördünüzmü? Məzəm kəndində erməni nəzarətində olan göl tam səviyyəsində dolu olduğu halda Abbasbəyli su gölü bəlkə də 1/4 hissəsi ancaq su var. Daha doluluq vəziyyəti bu şəkildə olduğu halda hal-hazırda bu vəziyyətdədir. Abbasbəyli gölünün çox qurumasının səbəbi ermənilərin bu süni göllərinin qapılarının işlətməməsidir. Nətər qapılarının? Əgər bu süni gölünün burada qapısı var, bu qapılar qalxarsa buradan su axa bilər. Onların gölləri dolu olsa da o qapılar işləmir deyən və ya işlətmirlər. Bu sular tamam quruyur. Abbasbəyli gölü tam dolu olan vaxtı bu səviyyədə olduğu halda hal-hazırda bu səviyyədə demək olar ki, tamamilə quruyur. Yenə deyirəm, bunun səbəbi yağışların az olması, erməninin süni gölündən suların daşmaması. Bu göl elə düzəldilib ki, süni göl. Əgər ermənilər istəsələr, qapıları açıb sulardan aşağı buraxa bilərlər, ancaq buraxmırlar. Ona görə də bura qurudu və bu qapını da demək olar ki, heç olaq işlətmirlər. Qazağın susuz qalmasının ən birinci səbəbi ermənilərin suyu özlərində saxlayıb əhaliyin istifadəsini buraxmamalıdır. Bu göldən demək olar ki, heç kim istifadə eləmir. Nə bizim nasoslar buradan su götürə bilir, çünki daim ermənilər buranı atəşdə saxlayırlar, atəş altında saxlayırlar. Nə də ermənilər buradan bir başqa yerlərinə suvarmağa su götürə bilmirlər. Onlar da yəqin ki, bizim buralardan, hərbi pozisiyalarımızdan, atəşdən qorxub bu qədər dəyərli bir yatağı heç bir xeyir vermədən məhv olub gedir.